Prezident İlham Əliyev Pakistan İslam Respublikasının baş naziri Məhəmməd Şəhbaz Şərifə təbrik məktubu ünvanlayıb. Təbrikdə deyilir: "Hörmətli cənab baş nazir, Pakistan İslam Respublikasının baş naziri vəzifəsinə yenidən seçilməyiniz münasibətilə sizi ürəkdən təbrik edirəm. Pakistanın ölkəmizin ərazi bütövlüyü, suverenliyi və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığına hər zaman verdiyi dəstəyinə və ədalətli mövqeyinə görə minnətdarıq. Biz bundan sonra da Azərbaycan ilə Pakistan arasında Qardaşlığa, dostluğa, qarşılıqlı etimad və dəstəyə əsaslanan əlaqələri və strateji tərəfdaşlığı genişləndirməyə yزمindəyik. Siyasi dialoqumuzu davam etdirmək, iki tərəfli əməkdaşlığımızın gələcək inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparmaq məqsədi ilə sizi Azərbaycana səfərə dəvət edirəm, deyə məktubda bildirilib.